Gürcüstan Prezidenti Salome Zurabişvili Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevaya təbrik məktubu ünvanlayıb. Təbrik məktubunda deyilir: "Sizi ad gününüz münasibətilə Gürcüstan xalqı adından və şəxsən öz adımdan səmimi təbrik edir, sizə can sağlığı, firavanlıq və uğurlar arzuluyuram. Ölkələrimiz arasında qardaşlıq münasibətlərinin inkişafına xüsusi tövbənizə görə sizə təşəkkür etmək istərdim. Bizim sıx münasibətlərimiz ölkələrimiz arasında mövcud olan mehriban qonşuluq əlaqələrində də öz əksini tapır. Siz Azərbaycanın inkişafı və güclənməsində xüsusilə vacib rol oynuyorsunuz. Sizin mədəniyyət və təhsil sahələrindəki səyləriniz və təşəbbüsləriniz bunun təcəssümüdür. Əminəm ki, bu nailiyyətlərin sayəsində gələcək nəsil özünün zəngin mədəniyyətini daha dərindən anlayacaq və qadın lideri olaraq siz gənc xanımlar üçün ilham mənbəyi olacaqsınız. Zati aliləri, bu əlamətdar gündə sizə bir daha dərin ehtiramı bildirir, ölkənizin dinc və firavan gələcəyinin təmin edilməsi işində uğurlar diləyirəm," deyə Gürcüstan Prezidentinin məktubunda qeyd edilir.